Xoş gördük əziz izləyicilər. Kanalıma xoş gəldiniz. Bugün göy kətəsinin hazırlanmasını bölüşəcəm sizlərlə. Undu nə boyda istəyirsiniz kətənin çıxmağını? Ailənin sayına görə duzdu. Bir də ki, soyuq su ilə xəmir yoğururuq. Xəmirimizi qatdıq, hazırdır. Bərk xəmir olmalıdır. Göyərtimiz yuğulub, doğranılıb. Kişnişdir, şüyüddür. Bir də ki, pazı başı deyirik biz. Bundan doğramışam. Soğan, 3 böyük soğan doğranılır. Kündələrə bölək. Göyərtimizi qarışdırdıq. Qarışdırıq yanına. Göyərtimizdən şor tökürük. Duzunu tökürəm. Çox üstündən basmırıq. Yüngülvari. İsidilmiş tabanın içərisinə qoyuruq, pişsin. Çeviririk. Kətəmiz. Kərə yağı ilə isti-isti yağlayırıq. Yəni yağladıqdan sonra içərisinə də belə yağ qoyuruq. Ərsin. Kətələrimiz hazırdır. Çox tatlı kətələr alındı. Kövrək, gözəl. Bəyəndisə kanalımıza dəstək olmağı unutmayın. Hər birinizə öz minnətdarlığımı bildirirəm. Yeni videolarda görüşmək ümidi ilə hələlik.